lüks həyat yaşayırıq bugün cinsini dəyişənlər və yaxud da ki, nə bilim, qurşaqdan yuxarı qadın olub, qurşaqdan aşağı qız olanlar lüks həyat yaşayırlar, bədbəxtçilikdir. Sonra da deyirik sayları çoxalır bunların. Niyə sayları çoxalmasın ki? Qızı oxşamağa çalışırlar. Ay Allah sizi vursun. Sizi Allah yaratsaydı, qız kimi yaradardı da. Allah sizi məsləhət bilib ki, siz oğul kimi doğulasınız. Olun da. Azərbaycanda petuqları dəstəkləyən böyük bir qadın ordusu var. Artıq bu ordunun qabağını heç kim kəsə bilməz. Tüpürüm sizin ərlərinizin, qardaşlarınızın, nəslinizdəki kişilərin şərəfinə ki, sizi belə petuq sevdalı, nətər demək, olmağınıza şərait yaradıblar. Niyə bu ölkənin qeyrətli oğlanları məhv olub gedir, qeyrətli kişiləri məhv olub gedir? Niyə petuqlar bu qədər öndədir? Hacı, fikriniz maraqlıdır mənim üçün. Bir ailədə övlad cinsi azlıqdan, seksamaniyadan əziyyət çəkir. Bu necə bu neynəsin? Necə müəllim? Ölməlidir adam. Bu gərək psixoloq, həkim danışmalıdır ki. Mığ verin, soktar. 500 səfər oğlu demişkən. Mığ verin, hələ tutardı dedim. Bu çıxışların hər biri şovinist xarakterlidir. Yəni bu sözlərin cəmiyyətə və millətə heç bir faydası yoxdur. Baxın, mən hal-hazırda telefonu alaram əlimə və cinsi azlıqlara petuxsan, osan, busan, yüksək səslə ağzıma gələn sözü deyə bilərəm və bunu paylaşaram, yüz minlərlə insan baxar. Aydın məsələdir ki, hər kəs məni tərifləyəcək. Bəs çox sağ ol, yaxşı dedin, əlasan və s. və laxır. Amma mənə hal-hazırda bu lazım deyil. Mənə lazım olan şey bu məsələnin mahiyyətidir. Nəyə görə onların canlı yayımını 100 mindən çox insan izləyir. Dünyada 2 dənə cinsiyyət var. Kişi və qadın. Başqa cinsiyyət yoxdur. Eyni zamanda da mənim də hər hansı bir cinsi azlıqla problemim yoxdur. Yəni vur tut 60-70 il ömür yaşayacağam. Onu da insanlardan nifrət edərək, dalaşaraq keçirmək niyyətində deyiləm. Onlar da bir Azərbaycan vətəndaşıdır və biz necə yaşayırıqsa, onların da o cür yaşama haqqı var. Hər zaman nifrət, kin əks-səda yaradır. Yəni mən burada nə demək istəyirəm? Yəhudilər əsrlər boyu müəyyən repressiyalara məruz qalıblar. Onları qovublar, öldürüblər, heç bir cəmiyyət onları arasına almayıb. Dönüb 21-ci əsrə baxdığımız zaman görürük ki, yəhudilər artıq dünyaya istiqamət verir. Hərbi sahəsində, elm sahəsində, tibb sahəsində və s. və laxır. Mənə görə bir şeyi düzəltməyin yolu sevgidən keçir. Yəni sən düşün ki, heykəltaraşsan, qabağında da bir palçıq var. Sən o palçığa yumruq vurub, təpik vurub, nə bilim, kəllə vurmaqla onu uyğun bir formaya sala bilməzsən. Sənə diqqət lazımdır, səbir lazımdır, sevgi lazımdır ki, yavaş-yavaş o palçığın üzərində işləyib onu müəyyən bir formaya sala biləsən. Azərbaycanda statistikaya görə baxsaq, cinsi azlıqlardan ən çox nifrət edən ölkələr sırasındayıq. Hətta deyərdim ki, ən çox nifrət edən ölkə məhz elə bizik. Eyni zamanda da ölkədə bir çox cinsi azlıq nümayəndəsinin öldürüldüyü xəbərlərini də biz tez-tez görürük. Yaxşı, bəs belə bir sual yaranır ki, nəyə görə bu qədər nifrət ediriksə, onları istəmiriksə və 100 min onların canlı yayımını izləyənlər kimlərdir? Onlar onu nəyə görə izləyirlər? Mənə bugün bu məsələ maraqlıdır və bu video bu haqda olacaq. 1967-ci il Britaniya xanımlarını görürsüz. Bir cansız mankenin üzərinə sinəsi kifayət qədər açıq bir paltar geyindirilib və jurnalist həmin xanımlara dönərək soruşur ki, bu paltar haqqında bir münasibət bildirin. Xanımların bu məsələdə ortaq bir cavabı var. Deyirlər ki, disgusting, yəni iyrəncdir. Ümumiyyətlə xanımlar bu geyimin çox ədəbsiz olduğunu, bunu geyinib küçədə gəzmək olmaz. Eyni zamanda özünə hörmət edən və sayğısı olan bir xanım bu paltarı geyinməz deyə jurnalistə açıqlama verirlər. Bəs yaxşı, necə oldu ki, günümüzdə bu cür paltarlar artıq legitimləşdi? Az qala kimsə bu paltarlara pis bir fikir bildirə bilmir. Mən hesab edirəm ki, bu planlı bir şəkildə baş verir. Yəni necə? Gedirlər 100 dənə, 200 dənə, nə bilim 1000 dənə xanım tapırlar, bu paltarı geyindirirlər və onları cəmiyyətə salırlar. Eyni zamanda filmlərdə, seriallarda bu cür paltarlardan istifadə edirlər. Reklam çəkilişlərində və s. və laxır. Yəni bacardıqları qədər bu paltarı insanların gözünə soxmağa çalışırlar. Və nəticədə nə baş verir? Zaman keçdikcə artıq bu geyim legitimləşdirilir və xanımlar bu paltara pis baxa bilmir. İndi mən ümumiyyətlə vurğulamaq istədiyim mövzunu geyim üzərindən başa saldım. Yəni bir cəmiyyəti bu şəkildə
istədikləri istiqamətə apara bilirlər. Azərbaycanda bir çox qadın ruhlu insan var və bunlar kifayət qədər tanınmış insanlardır. Mən burada onların adlarını çəkmək istəmirəm. Qadın ruhlu deyəndə nəyi nəzərdə tuturam? Qadın kimi hərəkət edirlər, əzilirlər, büzülürlər, üzlərinə makyaj edirlər. Yəni onların hal və hərəkətlərinə baxanda çox da orada kişiyə aid nəsə görə bilmirik. Daha çox qadına bənzəyir. Və bu tərzdə insanlar illərdir ki, bizim aramızdadır. Biz onları izləyirik, görürük. Mən burada demirəm onlar pis insandır, belədir, elədir, xeyr. Mən əminəm ki, onların ürəyi bir çox insanın ürəyindən bəlkə də təmizdir. Amma mövzumuz bu deyil. Mövzumuz odur ki, biz bu insanları o qədər çox görmüşük ki, artıq yadırğamırıq. Bilmirəm siz bu mövzu haqqında nə düşünürsüz? Fikirlərinizi şərh hissəsində yazın. Bugünkü gündə də bir çox cinsi azlıq nümayəndəsi var ki, onlar TikTokda canlı yayım açırlar. Yəni mən TikTokda ən azından 3 video, 4 video arayla həmin cinsi azlıqların videoları qarşıma çıxır. Yəni inanılmaz bir şöhrətə sahibdirlər. Onlarla fan səhifələri var. YouTube-a girirəm, onları görürəm. Instagram-a girirəm, onları görürəm. TikTok-a girirəm, onları görürəm. Yəni nə vaxt sosial şəbəkəyə girsəm, həmin insanlarla rastlaşıram və tez-tez də xəbər səhifələri onları paylaşır. Güya ki bizi fikirləşirlər. Bir çox valideyn də bu məsələ ilə bağlı narahatdır ki, bəs uşağımın tərbiyəsi pozula bilər. Düzdür, məsələn siz onların hesabını blok ata bilərsiniz, amma bu o demək deyil ki, siz onları bir də görməyəcəksiniz. Dediyim kimi, fan səhifələri kifayət qədər çoxdur və hər dəqiqə onların videolarını kəsib paylaşırlar. Ümumiyyətlə əziz valideynlər, internet elə uçsuz-bucaqsız bir yerdir ki, orada düzgün istiqamət yoxdur. Yəni bir şəkildə övladınızı tam nəzarətdə saxlamaq qeyri-mümkündür. Mən ümumiyyətlə tövsiyə edərdim ki, övladınızın telefonuna girib onun əsasən kimləri izlədiyinə bir nəzər salın. YouTube və Google keçmişinə baxın. Əsasən onların izlədiyi şəxslər əgər cinsi azlıq nümayəndəsidirsə, bəlkə də övladınızda bununla bağlı bir problem ola bilər və vaxtında onu həkimə göstərib bir şəkildə bu yoldan döndərməyi bacara bilərsiniz. Mən TikTokda onları izləmirəm. İzləməyinizi də açığı tövsiyə etmirəm. Çünki qabağıma çıxan videolarda çox səviyyəsiz söhbətlər edirlər. Bak buna da oldu, elimde sakın oldu. Bir de. Hemen ders bakımı geliyoruz ya. Aşağı biraz aşağı sapalım. Başlayacağım abla. Ne var kız, kadersiz kader. Kocam gelecek, sonra yaparız. Tamam. Reklamlar. Ay reklamlar. Reklam. Lale! Oy lale! At göze lale! At göze lale! At göze lale! Oy göze lale! Ay nana Al göze lale! Göze lale! Oy göze lale! Oy göze lale! Benim adım Lale! Alsın benim adım. Ay benim para beyninizden içilerim! Ağzına böyle sarayım ben de atmak isterim. Eğer at değilsinse bol bol like atın. Atma değilsinse beni izleyin. İddiayısız biraz. Atım yok da yok. Yəni mən artıq elə bir qənaətə gəlmişəm ki, nə qədər düşüksüzsə, nə qədər səviyyəsizsizsə, bir o qədər çox izlənirsiniz. Bu problem də təkcə Azərbaycana yox, ümumiyyətlə dünyaya məxsusdur. Bunu da həll etməyin bir yolu varmı? Mən bilmirəm. Sizin bəs bu mövzu haqqında fikirləriniz nədir? Cinsi azlıqlar haqqında nə düşünürsüz? Şərh hissəsində yazın.